Bu saray başkanını səkəfərə verirəm. Əziz bacılarım və qardaşlarım, hörmətli xanımlar və bəylər, sizləri burada görmək çox xoşdur. Bugün Cümhuriyyətimizin qurulduğu gündür, istiqlal günümüzdür, Cümhuriyyət günümüzdür, Hürriyyət günümüzdür, müstəqillik günümüzdür. Adını nə qoyurlar qoysunlar, bu bayram Azərbaycan xalqının çox minillik tarixinin ən şərəfli bir günüdür. Azərbaycan xalqı tarix boyu çox dövlətlər qurur. Ən qədim dövrlərdə qurulan bir çox dövlətlər bizim xalqımızın, millətimizin adı ilə bağlı, onun fəallığının nəticəsi olubdur. Amma demokratik ölkə kimi, müasir dövrə uyğun dövlət ilk dəfə 1928 mayında qurulubdur. Bunu Məhəmməd Əmin Rəsulzadə qurubdur. Ona görə də bu cümhuriyyətin qurulma gününü məhz Novxanıda, gözəl kənddə, Azərbaycanımızın bu gözəl göstəsini qeyd eləməyin əsas səbəb oldu ki, Cümhuriyyətimizin əsas quruluşu Məhəmmədən Rəsulzadədir. Bu kənd, Novxanı kəndi Azərbaycana, Türk dünyasına çox görkəmli insanlar verir, çox böyük şəxsiyyətlər bəxş edibdir. Amma o şəxsiyyətlərin içində də Məhəmmədən Rəsulzadə təkcə bu kəndin deyil, təkcə Azərbaycanın deyil, təkcə Türk dünyasının deyil, dünyanın ən ləyaqətli insanlarından biridir. Dünya tarixinin ən möhtəşəm ideologlarından biri, ictimai siyasi xadimi, dövlət adamı. Nə desək bu böyük insana yaraşır, çünki onun da fövqəladə bir insan olubdu. Sizi bilmirəm, ancaq mən onun biografiyasını araşdıranda, yaradıcılığını oxuyanda, tanış olanda bir nöqsan tapa bilməmişəm. Hər halda mən tapmamışam. Yəni, hə, hamımız insanı, hamımız nöqsanları çatmayan cəhətləri ola bilər. Ancaq Məhəmməd Əmin Rəsulzadədə nöqsan deyilən bir şey yox. Bu insan mükəmməl, möhtəşəm bir insandır və mən onun rəhbərliyi altında Azərbaycan xalqı öz cümhuriyyətini qurubdur. Onun çox böyükəmli vaxtdaşları olub. Əl-Məhəmməd bəy Topçubaşı da, Fətəli xan Xoyduz da, Nəsib bəy Nəsib bəyli də, digərləri də. Onların hamısı böyük şəxsiyyətlərdir, çox görkəmli şəxsiyyətlərdir. O şəxsiyyətlərin hər biri bütün xalqlara, Azərbaycan kimi 50 milyonlu xalqı yoxla 300 milyonlu xalqların da fəxr edəcəyi böyük şəxsiyyətlərdir. Amma gecəli yolu dedi həmin o böyük şəxsiyyətlər 106 il əvvəl bu günlərdə bir araya gələrək məhz Məhəmməd Əmin Rəsulzadəni 34 yaşlı bir gənci özlərinə lider seçiblər, dövlətə lider, dövlətə başçı seçiblər. O böyük insanların da böyüklüyündən, qısqançlıqdan, başqa keyfiyyətlərdən deyil, Azərbaycanın xalqı üçün nə qərar verməyi bacardığından xəbər verir. Və Məhəmməd Əmin Rəsulzadəyə də diqqət edin. O qədər böyük nüfuzlu olan, hamı tərəfindən qəbul edilən, qurulmuş parlamentdə ən böyük fraksiyası, Savad fraksiyası rəhbəri olmasına baxmayaraq, heç bir vəziyyəyi deyiləmiyib. Rəsulzadə istəsəyiniz, Azərbaycanda dövlət quruluşu, birinci prezident olmaqla yanaşı, sonraki mərhələrdə istənilən vəziyyət sahiblənə bilərdi. Ancaq bu böyük insan da Azərbaycanlığı düşünürdü, vətənimizi düşünürdü. Ona görə də tüm o qüvvələri bir araya yığmaq, o mürəkkəb dövründə, o çox çətin geofasi şəraitdə Azərbaycanın böyük və kiçik düşmənləri Azərbaycana qarşı sayısı hesabı düşmənçiliklər etdiyi bir şəraitdə dövlətin qurulmasını, yaşaması üçün çox böyük tarixçi kimi, siyasətçi kimi, dövlət adamı kimi xidmətlər görürlər. Təsadüfü deyil ki, Azərbaycanımızın demək olar ki, bütün rəmzləri, bütün simvolları Rəsulzadənin adı ilə bağlı, Cümhuriyyətlə bağlı. Bu gözəl üç rəngli bayrağımızda, göy rəhmli salat bayrağımızda, dinimizdə, yerimizdə, din parlamentimizdə, bütün bu dəyərlər hamısı Rəsulzadənin Azərbaycan xalqını bəxş etdiyi dövrlərdən. Özcədə müsavat paydasının qurulması və bir çox başqa təşkilatların qurulması Böyük Məhəmmədən Rəsulzadənin xalqa verdiyi tövbələrdir. Bu rəmzlər arasında üç rəngli bayrağımız tamam fərqli bir yer tutur. Üç rəngli bayrağımız bizim ürəyimizdir, qəlbimizdir, düşüncəmizdir. Fəlsəfəmizdir, mahiyyətimizdir. Bizim millətimizin mahiyyəti üç rəngli bayrağında ifadə olunur.
Mən bu günlərdə müsahibəsi xanımlar o bayraqları diqqətlə, həssaslıqla, sərgiyə salanda, ütüləyəndə, bugünkü bayram tədbirini hazırlayanda onlara afərin deməklə yüreğimdə yanaşır. Mən 30-35 il öncəyə qayıtdım. O dövrdəki Azərbaycan üzərində bir başqa bayraq dalgalanırdı, Sovet dövrünün bayrağı. O dövrdə üç rəngli bayrağı qaldırmaq böyük cəsarət, fədakarlıq tələb edirdi. O şəraitdə bir çox Azərbaycan igidləri bu bayrağı yüksəldirdilər. Elə təkcə Yaşar Türk ölkələri yada salın, veteranlar hamısını tanıyırlar. O bayraq yolunda Yaşar Türk ölkələri nə qədər fədakarlıq gözlərdik. O bayrağı qorumaq üçün xalq hərəkətçiləri, cəhbətçiləri, başqa qüvvələr nə qədər fədakarlıq göstərdilər, o bayrağı qoruyurdular. Komünistlərin törtöküntüləri, o dövrün milisi, qüvvət ruhları, qara güruhu, bizim xalq hərəkətimizdə, xalq şəhbətində hücumlar edirdilər, əlimizdən almağa çalışırlar o bayrağı. Ancaq o qəhrəman igidlər o bayrağı yaşadı. Ancaq bununla yanaşı mən bir məqamda qeyd edirdim ki, o bayrağı yaşadan təkcə o igidlərdir, o bayrağı yaşadan həm də Azərbaycan xanımları idi. Xanımlar iştirak olmadan heç bir tərəkat, heç bir təşkilat, heç bir qrup uğur qazana bilməz. Xanımlar cəmiyyətin qüvvəsinin 50% deyil, ən azı 51%-dir. O dövrdə o xanımlar Azərbaycanın içində gedirdilər. Mən bir xanım adı çəkməkdirəm, Gültəkin xanımın, Gültəkin ananın. Yadsızadır, o bayraqları nə cür həvəslən, nə cür enerjilə, yüzlərlə bayraq aldırdı, öz hərqi ilə, öz zəhməti ilə hamıya bəxş edirdi, hamıya bağışlayırdı o bayraq göylərdə ucalırdı. Və bu dövr davam edir. Cumhuriyyət Azərbaycanın tarixində ən şərəfli bir hadisə olmaqla yanaşı, Azərbaycanın son 106 ildə də nə qədər uğurumuz varsa, nə qədər qələbəmiz varsa, hamısının əsası qoyan bir quruluşdur. Və söhbət təkcə 1991-ci ildən bu günə qədər gedən müstəqillik dönəmindən gedir. Hətta Sovet dönəmində də Azərbaycanın bir respublika kimi qəbul olunması, Azərbaycan ərazilərinin məhdudlaşdırılsa da, torpaqlarımızın bir qismini bizdən alıb borcuları bağışlasalar da, amma hər halda müəyyən ərazimizi qoruya bilmişdik və o torpaqların Azərbaycan respublikasında mövcud olması yenə də Cəzər Barış olmasının böyük insanların xidmətidir, bu hüquqiyyəti buraların xidmətidir, onların sayəsində Azərbaycan o dövrdə, Sovet dövründə Rusiya hansı vilayət kimi deyil, müttəfiq rəsmi şəhərin qəbul olundu. Və digər tərəfdən də Cumhuriyyətin o dönəmi Azərbaycan xalqının hamısının ya ürəkdən səhvli şəkildə fəhv etdiyi, ya da ki, faydalandığı suistifadə edildiyi bir dəyərlər çəkildi. Diqqət edilsin bu geyişənləri təkcə biz demirikdir. Şəhsəlik, demokratik cumhuriyyət, İslam aləminin ilk parlament edildi qadınlara səs verən ilk dövlətlərdən biri, hətta bir çox özündən gələn Avropa ölkələrini, Amerika Birləşmiş Ştatlarını qabaqlayaraq qadınlara səs hüququ verən bir cumhuriyyət qurdu bizim babalarımız. Və bütün bu üstün keyfiyyətləri təkcə biz demirik. Azərbaycanın adından danışan, Azərbaycana bugün hakimiyyətin doğru rəhbərliyini şəxslərlə Azərbaycanın yaxşı şəkildə tanınmaz deyəndə dünya məhz bunlara istinad edirlər. Və bizim də dediyimiz budur ki, Cumhuriyyətin təkcə rəmzlərinə yox, Cumhuriyyətin təkcə 106 ilə əvvəl ortaya qoyduğu düğünlərə yox, Cumhuriyyətin mahiyyətinə uyğun yaşamalıdır Azərbaycan. Azərbaycan xalqı azad, ləyəqətli, firavan, yüksək rifah şəhərində yaşamağa qadir və layiq xalqdır. Bunun qarşısını alan qüvvə bəllidir. Bu hakimiyyət qüvvələri ki, buna imkan vermir ki, Azərbaycan xalqının potensialı tam açılsın. Azərbaycan xalqı ən yüksək səviyyədə istər siyasi baxımdan, istər sosial-siyasi baxımdan, istər mədəniyyət baxımdan ən yüksək səviyyədə dünyada təmsil olabilir. Biz bunu hədəfləmişik. Ona görə də deyirik ki, biz 1980-ci illərin ikinci yarısında Azərbaycanda xalq hərəkatının başlarında qarşımıza üç hədəf qoymuşduq. Bu üç hədəfdən ikisinə nail olmuşlar. İstiqbalı bərpa eləmişik. Məhəmməd Əmin Rəsulzadənin o məşhur sözləri var. Gənclər müraciətində qeyd edir ki, bu bayrağı keçən yüksəlmişik və bir tərəf yüksələn bayrağı bir daha yerinəz və gənclik nə zamansa bu bayrağı yenidən ucaldacaq həmin parlament binasının üzərində.
Dəstəndənin uzun 10 illiklər əvvəl dediyi bu proqramımızın doğrudan da Azərbaycan xalqı, Azərbaycan gəncliyi yerinə yetirdi və Əbülfət Geyici bəy həmin bayrağı Azərbaycan parlamentinin binası üzərində yüksəltdi. Yəni, bu addım atılır. Üçüncü bir hədəfimiz, ərazi dövlüyümüzdə bəlli oldu, bu ikinci ən böyük hədəfimiz idi. Onu da biz o yüksək qiymətləndirdik, Azərbaycan ərazi dövlüyü bəlli olmuşdu. Amma üçüncü hədəf qalır. Biz azadlıq hərəkatına başlayanda üçüncü hədəfimiz Azərbaycanda demokratiyanın, ədalətin, haqqın bərqərar olması idi. Və biz onu gerçəkləşdirmək üçün mübarizəmizin davam etdiyini peyindirəcəyik. Biz son vaxtlarda bir sıra məsələlərə aydınlıq gətirməyə çalışmışıq və onu da qeyd eləmişik ki, Azərbaycanın uğurunu istəyən istənilən qüvvə üç məqama diqqət yetirməlidir. Bunlardan birincisi milli birlikdir, milli hədəliyidir. Milli birliyi həmrəli olmayan xalq böyük uğurlar əldə edə bilməz. Və bizim 2020-ci ilin sentyabr, oktyabr, noyabr aylarında 44 gün savaşda 50 yıl böyük hərbi qələbə, hərbi uğur milli birliyi, milli həmrəliyi nəzərdə tutulur. Və bizim 2023-cü ayında bir gün antrenör əməliyyatlarının, Xankəndinin, Qocasının, düşmən işğaldan azad edilib, orada Azərbaycan bayrağı yüksəldilməsi o milli birliyin milli həmrəliyi nəticəsidir. Amma milli birlik yalnız müharibə şəraitində, ağır vəziyyətdə cəmiyyətin hakimiyyətə dəstək verməsi, vahid ideyatımızı birləşməsi, milli birlik və həmrəlik ədalət tələb edir. Ölkədə hamının maraqları nəzərə almasını tələb edir. Bu ölkədə yüksək səviyyədə işlə təmin olma tələb edir. Maaşları yüksək olmasını tələb edir. Pensiyaların yuxarı olmasını tələb edir. Pensiya yaşın aşağısı olmasını tələb edir. Uşaq pulu verilməsini tələb edir. Hamıya bərabər iqtisadi, siyasi imkanlar yaradılmasını tələb edir. Medianın, sərbəst toplaşma azadlığının, siyasi qurumların azad fəaliyyətini tələb edir. Müstəqil məhkəmə tələb edir. Azad ədalətli seçki tələb edir. Bu şərtlər olmadan milli birlik həmrəyliyi olmaz. Azərbaycan kimi bir ölkədə yüzlərlə siyasi mənsub olduğu Azərbaycana bir ləhkədir, buna yol vermək olmaz. Bütün siyasi mənsublar, günahsız insanlar, xırdapara səhvlərinə görə zindanlarda, həbsxanalarda saxlanan insanlar azad olmalı. Bu bizim tələbimizdir. Sərhədlər açılmalıdır. Bu günlərdə sel su hər tərəfi bastı. Gürcüstanda da bu hadisə oldu və bizim Qoçalıq mahalımız, orada yaşayan insanlarımız ağır vəziyyətə düşdülər. Ancaq bu şəraitdə də quru sərhədin bağlılığı insanlar rahat şəkildə gedib gələ bilmirlər. Bu tipli məsələlərin hamısının həll olması vacibdir, zəruridir. İkinci bir məsələ, uğur qazanmaq istəyən Azərbaycan xalqı hər zaman Türkiyə ilə ən yaxın ittifaqda olmalıdır. Türkiyə bizim üçün təkcə eyni kökdən olan bir millət deyil. Türkiyə hər cəhətdən Azərbaycanla bir olan, qardaş olan bir dövlətdir və Türkiyə Azərbaycan birliyi Azərbaycanın uğurlarının, Türkiyənin də sonraki uğurlarının rəhnidir, əsasıdır. Buna nail olmalıdır. Bugün biz Cumhuriyyət gününü, müstəqillik gününü burada bu Doğan'da qeyd edildik, ama dünyanın her yerinde bugün qeyd oldu. Bugün Məhəmmədəmin Rəşadəyin qurduğu Azərbaycan Kültür Dərnəyinin başkanı, hörmətli Cəmil Yunan başda olmasına bizim aksaqqallarımız Məhəmmədəmin Rəşadəyin müqəddəs məzarı başladı bu bayramı qeyd edirlər. Onlara da buradan salamlarımızı, hörmətlərimizi bildiririk. Gördünüz ki, müsabat mərkəsinin bunun bəyində aksaqqallarımız Cəmil Bey halkı ilə birlikdə Bakıya gəldilər. Bizim qrupədə yüksək bir icra edilər, edilər. Onlar hər zaman Azərbaycan yanında olublar və Türkiyədə Azərbaycan sevən, Azərbaycan qədəmi qiymət bilən milyonlarla qardaşımız, bacımız, dostlarımız var. Bu birlik günlə-günə gücləndirilməlidir. Və üçüncü bir məsələ, çağdaş dünya ilə Azərbaycanımızın əlaqələrinin gücləndirilməsi. Azərbaycan çağdaş dünya ilə bütünləşməsi məsələsidir. Bugün Azərbaycan haqqın ədalətin yanında olmaq istəyirlər. Rusiyanın Ukraynaya qarşı cinayətkar savaşında mövqe ortaya qoymalıdır. Tam şəkildə Ukraynaya dəstək verməlidir. Ukraynanın müdafiə edən dövlətlərinin ölkələrin sırasında olmalıdır. Bu istiqamətdə görüləcək çox işlər var. Və təsadüfü deyil ki, bugün partiyamızın 6-cı başkanı, hazırda Müsavat Partiyasının məclisi sədri, hörmətli Ali Bazalı, bugünlərdə
Avropadadır, Asiyanın paytaxtı Vyana şəhərində çox önəmli bir beynəlxalq tədbirdə Azərbaycan maraqlarını təmsil edir, Azərbaycan dəyərlərini təmsil edir, Azərbaycan haqqı olduğunu əsaslandırır. Yəni bu müsavat partiyasının daimi fəddidir və biz hesab edirik ki, müsavat partiyası bütün Azərbaycan, Azərbaycan dövləti uğur qazanmaq istəyirsə, Azərbaycan dünya tarixində və dünya xəritəsində yerini, mövqeyini gücləndirmək istəyirsə, çağlar dünyaya bütünləşməlidir. Bu istiqamətə diqqət yetirilməlidir və biz də bu istiqamətdə addımlarımızı dəyərləndirmək, davam etdirmək niyyətindəyik. Müsavat partiyası Cumhuriyyət dəyərlərinə uyğun, özün təməl prinsiplərinə uyğun, Azərbaycan kökü maraqlarına uyğun fəaliyyətini 1911-ci ildən bu günə qədər davam edir. 1992-ci ilin əvvəlində müsavatın Azərbaycanda fəaliyyətini bərpa edəndən sonra biz bu yol davam etmişik. Bu yol müsavatçılıq yoludur, bu yol rəsmlarda yetişmək yoludur. Biz bu yolu davam etdirəcəyik. Və biz milli birlikdən, həmrəlikdən danışırsa, hamımızın bir yerdə olmasını istəyirik. Hansı siyasi qüvvələr Cumhuriyyət prinsiplərini qəbul edirlər, müsavatçılığın mahiyyətini dərk edirlərsə, rəsmədə yetişmək yoluna sədaqətlərini ifadə edirlərsə, həmin siyasi qüvvələr müsavat partiyasının bir yerdə ola bilərdir və bir yolu, bir yerdə yolunu davam etdirə bilər. Etməsələrdə canları soğusun, biz başqa partiyalar içində qarışmırıq və bizim işimizə qarışanlara da əhəmiyyət veririk. Çünki biz yolumuzu bilirik, böyüklərimizi bilirik, hədəflərimizi, strategiyamızı bilirik, ona uyğun şəkildə yolumuzu davam etdirəcəyik. Müsavatın gücü xalqdadır. Müsavatın gücü bu dəyərləri dərk edən qiymətləndirən cəmiyyətimizdədir. Təsadüf deyil ki, hakimiyyətin bütün qırqaç münasibətinə baxmayaraq, rəsadənin adını Bakı Dövlət Üniversitinin almağına baxmayaraq, Bakıda rəsadənin abidələrinin çalışmasına imkan verməməsinə baxmayaraq, rəsadə adına hər bir qısqançlıq göstərdiyinə baxmayaraq, xalqda, cəmiyyətdə rəsadə və cümhuriyyət dəyərlərinə hörmət, məhəbbət, rəğbət gündən günə artır. Diqqət edəsəz, Azərbaycan alimlərinin son 10 illiklərdə bu mövzuda, savaşçılıq mövzusunda, rəqsadənin araşdırılması mövzusunda, digər böyüklərinin araşdırılması, yaradılığının araşdırılması mövzusunda nə qədər dəyərli elmi əsərləri, araşdırmaları, məqalələri var, doğrudan da böyük bir sərvət. Və diqqət etsəz, gənclərimizin, bugünkü sətində də deyilir, gəncləri görürük, heç olsun sizin gənclər, gələcək sizin deyil, sizə aparın, ey gənclər! Müsavat! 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 Bizim dayanımız gençlerimiz, biz halkımıza atalarız, biz halkımızın mövqeyine eminiz. Biz bilirik ki bu büyük müzik halkı, bu halk her zaman tarixin ən möhtəşəm səhərlərini, ən şərəfli səhərlərini yazdıqdır və bu xalqı heç kim görməzdən gəlməz. Bu xalq sözünü hər zaman deyib və yenə də deyəcək, mənəminəm ki, cümhuriyyət dəyərləri, müsavatçılıq dəyərləri və sadə yetişmək yoluna uyğun addımlar bizim xalqımız tərəfindən atılacaq və bu vədənin önündə də siz müsavatçılar gedəcəksiniz, sizin təmsil etdiyiniz müsavatçılıq əhəmiyyətinə, işinə, mahiyyətinə uyğun insanlar gedəcək. Bu yolda hamınıza uğurlar arzuyuram. Yaşasın müsavat, yaşasın cümhuriyyət. Tanrı sizləri qorusun, Tanrı Azərbaycanımızı qorusun.